Bakıda 15-ə yaxın avtomobilə zərər yetirən sürücü saxlanılıb. Hadisə Nəsimi rayonu Ceyhun Səlimov küçəsində baş verib. 3-cü mikrorayon dairəsi istiqamətində hərəkətdə olan Opel Astra markalı avtomobilin sürücüsü yol polisinin saxla əmrinə tabe olmayaraq hərəkəti davam etdirib. Sürücü avtomobili tıxacda qalmış digər nəqliyyat vasitələrinin arasına sürərək ümumilikdə 15-ə yaxın maşına ziyan vurub. Daha sonra sükan arxasından düşərək qaçıb. Ətrafdakı şəxslərin və polislərin köməyi ilə onu tutmaq mümkün olub. İlkin məlumata görə hadisəni törədən şəxs narkotik vasitənin təsiri altındaymış.